Bu oyun adı gəmi döyüşüdür. Bu bir adamın vərəqidir, bu isə əks adamın, yəni qarşı tərəfin vərəqidir. Mən bunu çəkmişəm. Demək, burada kvadrat var, onun ona və bunu yuxarıdan hərflərlə, qıraqdan isə rəqəmlərlə qeyd edirik. Və burada gördüyünüz damalarda isə onlar gəmilərdir. 2 damalı 4 dənə, 4 damalı 2 dənə. Və s. bu dəyişmək də ola bilər, amma biz belə standart götürmüşük, siz də belə yoxlaya bilərsiniz. Bu isə biz, məsəl üçün, bu mənimdir deyək, bu isə Avqaylindir, bu Avqaylin sahəsidir deyək, Avqaylin dörd bucaqdır və mən onu tapalıyam ki, o harda gəmi gizlədib, top ataraq, yəni deyərək onu tapalıyam. Bu isə Avqaylindir, Avqayl özü üçün qeyd edib, artıq öz gəmilərini yerləşdirib, burada isə o mənimkini tapalıdır ki, mən harda gəmilərimi gizlətmişəm, yaxud harda yerləşir. Ona görə belə başlayır oyunumuz. Məsəl üçün, biz deyirik ki, məsəl üçün, bir adam başlayır, deyir, A-nın 3-ü, ya 3A, belə deyir. Məsəl üçün, mən deyirəm, Avqayl deyir ki, ana, sən partlatdın mən gəmimi. Onda Avqayl da qeyd eləməlidir, mən də qeyd eləyirəm ki, mən bilim ki, artıq onun gəmisi hansı tərəfdədir. Və növbətdə, əgər mən tapdımsa, mən axıra kimi gəmini tapana kimi, bitirənə kimi davam eləyə bilərəm. Ta ki, mən topun boşuna getsə, onda biz belə sıfır, yəni nol qoyuruq, ondan mən dayanıram, növbə keçir Avqaylı. Avqaylı ondan sonra mənə top atır və ondan sonra o mənə deyir, məsələn, çünki anam, deyək, D5. Aha, mən də yoxluyuram, D5, heç nə yoxdur. Mən onda deyirəm, Avqayl boşdur. Avqayl da qeyd edir ki, bu boşdur. Ondan sonra mən keçir. Əgər Avqayl tapsaydı, Avqayl yenə də davam etməli olacaqdı. Çünki o artıq tapıbdı. Gəmini tam partladana kimi o davam edə bilər. Əsas, amma burada oyunda öyrətmək lazımdır ki, əgər deyək ki, sən gəmini tapdın, çalışmalısan ki, başqa yerə yox. Və bura yaxın deməlisən ki, sən bu damalar, çünki bitişi orada, sən o bütöv gəmini partlada biləsən. Bunu siz də elə oynasaz və uşağa öyrətsəz, o çox, ona çox asan gələcək, öyrənəcək ki, onun ətrafında və ona öyrətmək lazımdır. Məsəl üçün, deyək ki, burada belə oldu. Onda avicdən deyək, məsəl üçün, deyək, A4, A5, deyək, Avqayl bunları etdi və öyrətmək lazımdır. Avqayl əmin oldu ki, bu gəmi 3 damalıdır. Bu gəmi 3 damalıdır. Avqayl bunu öyrətmək lazımdır ki, dəqiq artıq burada, yəni ən azı burada, olmayacaq heç bir gəmi. Ona görə heç bunu soruşmursan. Çünki o da soruşub, nol qoyursan da. O aranı mütləq nəzərə almaq lazımdır ki, bir də o araları soruşmayasan, növbəti keçəsən. Çünki bütün gəmilər arasında bir dama olduğunu unutmamalıyıq ki, onu biləyik. Belə. Oldu, çox sağ olun. Mən ümid edirəm, xoşunuz gələcək. Və sonda kimin kim gəmiləri bütöv gəmiləri partladır, kim daha çox partladırsa, o da udur. Əsas bu oyunda strategiya oyunudur. Uşaqlar bundan həm strategiya qurmaq öyrənir, həm münasibə belə oynayaraq, əyləncə ilə, həm də ki, doğrudan çox kömək eləyir diqqət cəlb etməyə. Çox maraqlı oyundur. Çox da maraqlandığına görə yazdım. Ümid edirəm, başa sala bildim. Əgər suallarınız olsa, yenə də bildirə bilərəm. Məncə aydın oldu, amma yenə də sizə deyə bilərəm. Sağ olun.